Salam, hər vaxtınız xeyir olsun. Bugün mən ev şəraitində hazırlana biləcək dondurma reseptini sizinlə paylaşacağam. 3 ədəd yumurta ağını və yarım stəkan şəkər tozunu əlavə edib mikserlə qarışdırıram. $200 ml 26% qaymaq, üç dolu yemək qaşığı krem şanti və 10 qram vanil əlavə edib qarışdırıram. Son olaraq 2 stəkan süd əlavə edib mikserlə yenidən qarışdırıram. Hazırladığım qarışımı qaba əlavə edirəm. Qapağını örtüb təxminən 5-6 saat dondurucuda saxlayıram. Dondurma hazırdır. Üzərinə rəndələdiyim şokoladdan səpirəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atmağı və kanala abunə olmağı unutmayın.